Xalq artisti Alim Qasımovun evindən oğurluq edən kürəkəni Elnur Mövlamov barəsindəki məhkəmə qərarından narazıdır. Məhkum Elnur Mövlamov Bakı Apellyasiya Məhkəməsinin qərarından kassasiya şikayəti verib. Şikayət ərizəsində qüvvədə olan qərarın dəyişdirilərək daha yüngül cəza ilə əvəz olunması xahiş olunub. Şikayət ərizəsi Ali Məhkəməyə təqdim edilib. Xatırladaq ki, Elnur Mövlamov Cinayət Məcəlləsinin 178.3.2 və 180.2.4-cü maddələri ilə ittiham olunub. İş üzrə zərər çəkmiş qismində Alim Qasımovun həyat yoldaşı Tamilla Aslanova tanınıb. O, məhkəmədə 51.621 manat təşkil edən dəymiş ziyanın ödənilməsini tələb edib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Elnur Mövlamov 9 il azadlıqdan məhrum olunub. Sonradan Bakı Apellyasiya Məhkəməsi həbs müddətini 8 ilə indirib. Qeyd edək ki, Elnur Mövlamov xalq artisti Alim Qasımovun qızı, əməkdar artist Fərqanə Qasımovanın həyat yoldaşıdır.